Salam, hər vaxtınız xeyir olsun. Aran bölgəsində, eləcə də Saatlı rayonunda arpa biçininə başlanılıb. Biçin plana uyğun həyata keçirilir. Kombaynlar da sahələrə çıxarılıb. Ümumilikdə mövsüm ərzində hava şəraiti taxıl sahələri üçün Aran bölgəsində yaxşı keçib. Havanın bol yağıntılı olması bitkinin daha yaxşı inkişaf eləməsinə şərait yaradıb. Həm hazırda çəkiş apardığımız sahədə sümbüllərin iri olması, eyni zamanda sümbülün üzərində dənələrin çox olması daha yaxşı məhsulun götürülməsinə şərait yaradacağını deməyə əsas verir. Ümumilikdə Saatlı rayonunda bu il 4894 hektar sahədə arpa əkini həyata keçirilib. Hal-hazırda bugünə kimi isə 1235 hektar sahədə biçin işləri tamamlanıb. Ümumilikdə bugünə olan məlumata əsasən orta məhsuldarlıq 32 sentinerdən artıqdır. Bu da bugünə kimi olan nəticəyə əsasən, daha doğrusu daha yaxşı nəticə hesab olunur. Ümumilikdə ərazidə biçin işləri necə aparılır, bu barədə hazırlıqlar necə görülüb, daha ətraflı Saatlı Dövlət Aqrar İnkişaf Mərkəzinin sektor müdiri Mirələm Ağayevdən məlumat əldə edəcək. Mirələm müəllim, bu illər Saatlı rayonunda dənli bitkilər 19767 hektar əkilmişdir. Hal-hazırda arpa biçininə start verildi. Bir neçə gündə start verilmişdir. Biçinimiz çox yüksək səviyyədə həyata keçirilir. Çalışırıq ki, biçini vaxtında itkisiz həyata keçirdək. Demək, Saatlı rayon üzrə 51 kombayn nəzərdə tutulmuşdu ki, biçində iştirak eləyəcək. Demək, o həmin 51 kombaynından 35 ədədi Aqroserv Səhmdar Cəmiyyətinə məxsus, 16 ədədi fiziki şəxslərə və müstəqil leasing kimi qəbul edən insanlara aiddir ki, biçində iştirak edirlər. Bunun əlavə bir neçə rayondan deslokasiya nəzərdə tutulmuşdur. Mütəşəkkil biçinə başlanında həmin deslokasiyadan səmərli istifadə edəcək. Hal-hazırda Füzuli və Beyləqandan bir neçə kombayn kömək edir bizə hal-hazırda. Aydındır. Təşəkkür edirəm. Çox sağ olun. Minnətdaram. Ümumiyyətlə, Aran bölgəsində, eləcə də Saatlı rayonunda arpa biçini təxminən bir 10 gün davam edəcək. Arpa biçininin ardıca isə bu ərazilərdə buğda biçini həyata keçiriləcək. Bizim bölgədən çatdırmaq istədiklərimiz bunlardan ibarət idi. Buyurun, söz yenidən sizdədir.